adını eşitmediğimiz siyasi mahpuslar var. Faaliyeti hakkında geniş davranmakta olmadığımız siyasi mahpuslar var. Artık onların istimaliyette bir tanrı ruhu olmalıdır ki, Azərbaycan xalqları, Azərbaycan iştimaliyyə mətbuatı görməlidir ki, Azərbaycanda həqiqətən ciddi bir siyasi mahpus problemlər var. Fərqi yoxdur. Bu məsələ artıq sosial şəbəkələrdən çıxmalıdır. Zaten maddiyyə siyasiyyətmək üçün bir alət edir. Biz deyirik, ən azından danışırıq və Facebook'da status yazmaqla Azərbaycanda siyasi mahpus məsələsi həll olan deyil. Biz düşünürdük ki, artıq 2020-ci ildən sonra xüsusən post müharibə dövründə artıq yeni siyasi açılımlar olacaq, ən azından İlham Əliyevin belə göstərirdi. Çox təəssüflər olsun ki, bunun bir imitasiya olduğunu sadəcə partiya qeydiyyatı almaq məsələsindən o tədbir keçmədi. O da təbii ki, Azərbaycan ictimaiyyətinin və dünya mətbuatının gözünün də bir manipulyasiya yaratmaq üçün bir alət idi. Və biz bugün bunun həqiqətən də bir alət olduğunu, manipulyasiya olduğunu və siyasi müxalifətin bundan çox əziyyət çəkdiyini, bundan öncə bizim siyasi motivli həbslərə qarşı 13 oktyabr aksiyamız olmuşdu. Aksiyanda zorakılığına qarşısının alınması və dostumuz Elmir Abbasovun 30 tutka inzibati həbs edilməsi göstərdi ki, əslində bu danışılanlar İlham Əliyevin xülyalarından ibarətdir. Hər çıxışlarınızda cümlədə 10 dəfə, 20 dəfə İlham Əliyev deməklə məsələ həll olunur. Alternativ həll yolları axtarmaq lazımdır. Bunda iki yol qalır. Yəni, bugün siyasi məhdud məsələsinin həll olunmasından iki yol qalır. Biri hökumətin özünü və onlar həll edilir bayaq deyil kimi, artıq bunu bir qırağa qoyub, müxalifət özü düşünməlidir ki, biz hansı tezislərlə çıxış edib bu məsələni həll etməyə çalışmalıyıq. Müxalifətin də iki yol qalır, onun da içində yenə. Miting yolu və hansısa razılaşmalar, diyalog, bunu diyalog deyək, bir diyalog yolu. Və bugün real, mən real üzvü, Novruz Əliyev, real üzvü, real gənclər idarə etdiyin üzvü və realın mövqeyi bugün diyalogdur. Biz diyalogda bugünə kimi 11 görüş olub hökumət rəsmiləri ilə, Əhməd Əliyevin köməkçisi ilə və onunda canlı birində olan görüşdə biz siyasi məhbus məsələsi həll olunmasını vurgulamışıq. Bu hakimiyyət hər dəfə bildirir ki, hissə-hissə və yavaş-yavaş həll edilir. Təbii ki, indi bu bildirəmli həll olunan bir məsələ deyil və mən hakimiyyətə bu məsələdə haqq vermirəm. İndi həll etmirlərsə, realın burada edə biləcəyi bir şey yoxdur. Çünki biz insanları biz həbs etməmişik, insanları hükümet hakimiyyəti həbs etdirir. Mən heç də dialogun tərəfdarı deyiləm, çünki dialog sadəcə elə insandan aparılmalıdır ki, həqiqətən də o qanunlara hürmət eləsin, həqiqətən də onlar o hakimiyyətdən aparılır ki, həqiqətən də onlar anlayışlı olsunlar, diyaloga gedən olsunlar. Amma bu günlərin biz Azərbaycan hakimiyyətində bu diyalogu görmürük. Beynəlxalq təşkilatların, universitetlərin və s. bizim siyasi məhbusların statusunun tanınması məsələsidir. Bu artıq birbaşa Azərbaycan müxalifətinin, Azərbaycan dini müdafiəçilərinin, ictimai sektorun bizim üzərimizə, hamımız üzərinə düşən bir məsuliyyət və biz bunu yetərincə özü yerə yetirməmişik. Ümumiyyətlə, Azərbaycanda sosial şəbəkələrdə ictimai rəyin siyasi mövzulara təsir etmək gücü ümumiyyətlə yoxdur. Siyasi məhbusun artıq son yolun hazırlığa əl atması və hazırlığa siyasi keçirilməsi, ölüm hazırlığa siyasi keçirilməsi artıq Azərbaycanın vəziyyətindən yerli olduğunu göstərir. Siyasi məhbus məsələsindən gəldikdə Tofiq Yağmurmanın ajansiyası zamanında onda da pandemiya idi, indi də pandemiya idi və onda da aksiya oldu və Tofiq Yağmurmanı daha çox tanınırdı və daha çox sevilən bir insandı və xüsusilə onun milli mövqeyi, Azərbaycan xalqı da biraz mühafizəkar xalqı olduğuna görə adam birinci qarabağın mərbəsində savaşmışdı və onun bütün bunlara rəqmən, onun aksiyasından 20-30 nəfər çıxmışdı, onlarda da biri mən, biri Emin Bəy idi, Emin Yoldaş idi və digər feministlər elə bugün cəmiyyəti təqdir etdiyi insanlar idi. Azərbaycanda hər hansı bir şəxs siyasi fəaliyyətli bir həbs edilsə, o Qarabağ müharibəsinin iştirakçısı deyil, onun elə bir belə deyək, siyasi məhbusun həbsində qarşı tərəfə İlham Əliyevə doğru istifadə edilməsi açıq o qədər də mənalı bir argument deyil, çünki istənilən halda bu adam siyasi fəaliyyətinə görə həbs edilir. İndi xüsusən də müharibə ilə bağlı həqiqətən şəhidlər verdiyimiz bir dövrdə gündəmi dəyişmək olduqca asandır və bununla da bağlı məncə müharibə sonrası əsas problemlərdən birisi siyasi məhbusların yetərli dərəcə tanınmamasıdır. Amma biz siyasi məhbus məsələsinə heç bir kimlik fərqi qoymadan bu məsələni qabartmalıyıq və ardıcıl surətdə müzakirələr və bu müzakirələrdə sadəcə burada oturduq, danışdıq, dağılışdıq, praktiki nəticələr üzrə bir təşəbbüs qrupu yaradılmalı, mənim fikrimdir.
Məncə bu gündən baş tutmalıdır. Küçəyə o deyilən 10 minlər, 100 minlər çıxsa, Salih Bey'in azadlığı onda reallaşa bilər. Dövlət üstündə ciddi baskı olmadan heç bir prosesi başladı və yaşayılaşdıra bilməlidir. Biz reallığına baxmalıq ki, bugün Azərbaycan xalqı 100 min yaxşıya çıxan deyil. Mən Salih Bey'in üstündə bilir və bütün müxalifə xan kəndi üçün belə bugün Azərbaycan xalqı 100 min yaxşıya çıxan deyil.